bugünkü dərsimizdə 2-3 dənə mövzuna əlaqə eləmiş olacaq. 2-3 dənə belə deyək, alt mövzu deyək də bunlara mövzu deməyək. Birinci mövzumuz o olacaq ki, dummy variable-lar. Demək, keyfiyyət göstəriciləri başqa sözlə necə nəzərə alınır? Sonra biz multiple regression-da assumption-lar bir də multiple regression-da hypothesis testing. Hypotestik sayacağım bunu. Hypothesis testing məsələlərinə baxmış olacaq. Bu üç dənə aspektə əhatə edirik. Sonra regression hissəsini yekunlaşmış hesab edirik. Gəlin başlayaq qualitative variables-dan. Biz burada iki dənə work file istifadə edəcəyik çox güman ki, biri keçən dəfə baxdığımız bu məktəblərdəki göstəricilərlə bağlı belə deyək, datadır. Hatırlayırsınızsa bizdə burada 400 neçə dənə məktəbin orta test skoru var idi və buradan müxtəlif göstəricilər istifadə olunurdu. Student teacher ratio, percentage of English learners və s. belə göstəricilərimiz var idi. Hansının vasitəsi ilə ki biz belə deyək, bu təsirləri araşdırmağa çalışırdıq. Demək, bu dəfə amma ondan əvvəl biz bir dənə teaching ratings deyilən bir fayla baxmışdıq. Hatırlayırsınızsa o müəllimin aldığı müəllimə verilən bala onun görünüşün xarici görünüşün təsiri ilə bağlı bir araşdırma aparmışdıq. Amma bugün biz həm o faylın üzərində, həm bu faylın üzərində işləyəcəyik, hər ikisinə baxacaq. Okay, məsələn, mahiyyəti budur ki, çox hallarda bizdə demək, hansısa bir keyfiyyət göstəricisinin təsirini araşdırmağa məcbur oluruq. O teaching ratings faylına baxsaq, o 13-14-cü fayla, yəni 13-14-cü leksiyalara aid olan faylara baxsaq, görəcəksiniz ki, misal üçün, adamın teaching ratinginə burada bu xarici görünüş indeksi təsir edib. Bunu araşdırmışıq, amma biz əminik ki, bu adamın nə bilim qadın və ya kişi olması, sonra nə bilim bu adamın ingilis dilində necə danışması və nə bilim müxtəlif faktor var və bəlkə adamın biraz bəlkə düz səsləməyəcək, amma adamın irqi, dərsinin rəngi, bu adamın aldığı skora təsir edə bilir. Məntiqlə fikirləşəndə görürük ki, real həyatda bunlar, məntiqlə qarabı, real həyatda empirik olaraq baxanda, dataya baxanda adətən tapırlar ki, yəni filan-filan şeylər təsir edir. Yaxşı, bu keyfiyyət göstəricisinin təsirini necə tapırlar? Yəni, necə araşdırırlar ki, bu keyfiyyət göstəricisi, məsələn, adamın dərsinin rəngi və deyək, qadın və ya kişi olması bunun skoruna necə təsir edir? Bu necə təsir edə bilər? Daha doğrusu bu təsiri necə ölçə bilərik? Məsələ bundan ibarətdir. Bunun üçün ekonometrikada xüsusi bir yanaşma tətbiq ediblər. Adına qoyurlar dummy variable yanaşması. Dummy variable, dummy sözü kukla deməkdir. Yəni, xırda lazımsız əşya mənasını verir, xırda bir şey mənasını verir. Amma dummy variable-lar da belə deyək, kiçik, elə də bəlkə datasına bağlanda necə? Yox, tam əhəmiyyəti belə xırda variable deyək də, belə fikirə, kiçik, bəlkə belə görünüşdə o qədər yaxşı olmayan variable deyək. Amma o tərəfdən izahını qoyuram, mən buna başqa bir adla təqdim edəcəm sizə. İndi hər iki ad istifadə olunur. Dummy variable-ları həm də binary variable-lar deyirlər. Binary variable-lar, ikili variable-lar. Yəni, bu variable-lar elə bir variable-lardır ki, bunlar ancaq iki dənə qiymət alır, 0-1. Bu, kompüterin dilində öncə 0-1 qiymətləri olur. Kompüter necə 0-1 prinsipi ilə işləyir. Amma bu da həmin prinsipi ilə işləyən bir şeydir. Həmin prinsipi ilə həmin yanaşma ilə tətbiq olunan bir variable-dır. Belə deyək, bizim bu variable-larımız ya 0 ya da 1 qiymət alır. Baxa, bu nədir? Necə olur? Misal üçün, mən araşdırmaq istəyirəm ki, adamın
qadın və kişi olmasın, onun aldığı skora təsiri nə qədərdir? Yəni skorun necə dəyişir? Qadınlarla kişilər arasında skorda nə qədər fərq var? Mən datanı belə edirəm. Gəlin bir başa datanın üzərində baxaq, özünüz bunu görəcəksiniz. Gedirəm deyə observationlara baxıram. Tutam birinci müəllim. Birinci müəllimə baxırıq. Bu adamın minority burada şeydi deyəsən. Hə, minority bunun irqi ilə bağlı idi. Bunu qəbul edirəm. İndi ona qayıdaram. Tutam baxırıq, birinci adamın yaşı 36-dır, ikincinin 59-dır, 51-dir, 40-dir, 31-dir və s. Belə bir şeyləri dəyişir burada. Bir dənə bura fikir verin. Üçüncü burada göstərdiyimiz var bizim female. Female göstəricisi belə yaradılıb. Götürülüb, tutam, baxılıb. Birinci o müşahidə elədiyimiz şəxs. Qadınsa 1 yazılıb. Kişidsə 0 yazılıb. Bu formada davam edir. 1-0, 1-1. Aha. Və birini 0, birini 1 götürməklə. Yəni ki, gender göstəricisinin 2 dənə deyək ki, versiyası var da. 2 versiyada baxırıq. Qadın və ya kişi. Deyək ki, bu baxımdan biz 1 dənə dəyişən yaratmışıq. Harada ki, o 2 dənə versiyanın hər ikisini əhatə eləmişik. Yəni, qadın və ya kişini burada əhatə eləyib qeyd eləmişik. Baxsanız, görərsiniz, misal üçün, birinci female-dir, ikinci də 0-dırsa bu male-dir, male-dir, female, female, male, female, female və s. Bu formada bizdə data formalaşır. Eyni zamanda, misal üçün, bizdə 1-2 dənə də başqa belə göstərici var. Deyək ki, burada minority göstəricisini görürsünüz. Bu minority göstərici əgər ağdırsa 0, ağ dəyərlidirsə 0, qara dəyərli və ya ispan əsillidirsə 1 göstərici ilə qeyd olunub burada. Yəni, bu formada bir dam yaradıblar. Bir növ, əgər şəxs deyək ki, onlar minority hesab edirlər burada. Minority irqə aiddirsə, onda onu yəni, az təmsil olunan irqə aiddirsə, onu birlə əksər hallarda təmsil olunan irqə aiddirsə, yəni ağ irqə aiddirsə, bunu sıfırdan qeyd edirlər. Bu formada bir dəyişən yaradıblar. Eyni qaydada deyək intro göstəricisi var. Əgər bəzi kurslar var ki, onlar introductory kurslar. Da deyək ki, economics-dən danışır. Introduction to economics məsələsi var. Məsələn. Hə. İndi adətən nə olur da? Belə bir şey ola bilir. İndi bilmirəm onu tutmağa çalışırlar ya başqa bir şey. Amma adətən nə olur? Adam birinci dəfə o fənni öyrədən adama daha çox qiymət verir. Məsələn, təzə bir şey öyrədən adama daha çox qiymət verir, hətta daha yaxşı təsirat yaranır. Məsəl üçün, deyək ki, eyni şeyi sizə kimsə tədris elədi, birinci dəfə tədris elədi, deyək ki, normal tədris elədi, nəsə başa düşdüz filan. Amma ikinci dəfə biraz güya advanced formada kimsə onu gəlib sizə tədris eləyəndə, sizin əvvəlkinə rəğbətiniz daha çox olacaq, nəinki sonrakinə. Amma birinci oxuyan belə. O belə bir şey var. Sonra bax, burada non-English speaker məsələsi var. Deyək ki, ana dili, yəni birinci dili, ingilis dili olanlar sıfırla, ingilis dili olmayanlarsa birlə işarə olunurlar. Misal üçün, Amerika universitetlərində, məktəblərdə hətta xeyli adam çalışır ki, onların ana dili ingilis dili deyil. Deyək, mən özümü deyim, bizim magistrda müəllimlərimizin içərisində 10-15 dənə, 15-20 dənə müəllimimiz oldu. Olan içərisində bir xeyli şey var idi. Hans Fvide var idi, nə bilim, Macaristandan idi. Sonra nə bilim, Çindən var idi, Yufu Çən, İranlı var idi. Sonra Hindistanlı var idi, yəni Rus var idi və s. Belə-belə adamlar var idi, hansılar ki, Yunan var idi. Bunlar, ana dillər bunların ingilis dili deyil. Sadəcə indi gediblər, oxuyublar. Bu da niyə görə, ümumiyyələ bu faktorlar niyə görə, bu keyfiyyət göstəriciləri nəyə görə daxil edir, niyə görə araşdırır? Bizə maraqlı da görə bu keyfiyyət göstəriciləri ümumiyyələ təsir edir mi adamın reytingini, adamın aldığı üçün? Sözsüz ki, təsir edə bilər də belə. Fikirləşəndə görür ki, bunlar hələ effektini ölçməmişik, dəqiq bilmirik, eləyir, eləmir. Amma məntiqi fikirləşəndə görür ki, hə, sözsüz ki, eləyə bilər də, misal, adam ingilis dili, ana dili ingilis dili deyilsə, ola bilər ki, ingilis dilində yaxşı danışmış. Bizdə var idi müəllim. Ola bilər. Bizdə var idi, İtalyan müəllim var idi. İtalyadan. Adı nə idi, bilmirəm, adı şey yadımdan çıxırdı. Giovanni Caggiano. Giovanni Caggiano var idi. Giovanni Caggiano,
İngilizlerle tanışırdı ki, ben birinci iki derste onu yani İngilizce yani başa çıkmıyordum da böyle. Yani, İtalyanların kısmı maralı bir aksent var, aksentten tanışırdı. Sözü ki rating, ilk birinci hafta ərzində mənə onlara rating vermeye böyle bir sorgu verseydiler, ben Giovanni'ye o kadar da yaxşı bir rating vermeyecektim da böyle bir şey. Böyle bir şey. Sonra bizim Çinli profesörümüz var idi, Yufu Chen. Yufu Chen, ümumiyyətlə bütün semestr ərzində başa düşmədim onu. O ərzədən çıxmırdı. Dəhşətli dərəcədə rəhsi ilə danışırdı. Çox çətinliklə başa düşmək olurdu nə danışır. Hətta o oldu ki, onun axıra yaxın 3-4 dənə dərsini buraxdım da gördüm ki, onu da gelib otururam. Başa düşmürəm nə danışır. Oturub onun lecture notları yaxşı olurdu ama yazdıqlarını başa düşmək olurdu belə deyə. Danışdığını yox, yazdığını başa düşmək olurdu. Getdim oturdum dərslərini, yazdıqlarını oxudum, onu başa düşdüm də belə. Necə? Keçdim. Keçdim imtihanı, ama belə deyim də o şey idi, o adamın ümumiyyələ aksenti dərs deməkli çətinləşdirirdi. Dərs deyəndə o qədər də yaxşı, belə deyək, səslənmirdi, yaxşı olmurdu. İndi görək, bu göstəricilərin təsirini necə ölçə bilərik? Tam variable-ları yaradandan sonra, tam variable-ları hazırlayandan sonra artıq bu effekti ölçmək heç nədir. Sadəcə şey demiş, biz multiple regression qursaq, yəni bildiyimiz standart multiple regression qursaq və həmin o dummy variable-ları multiple regression içərisində variable kimi nəzərə alsaq, biz effekti almış olacaq. Gəlin birinci quraq regressionu. Sonra effekti necə görürük, hardan çıxır, nə qədər təsir edir, necə bilirik. Bunu ondan sonra nəzərdən keçirdik. Bizdə course evaluation da bizim əsas göstəricimizdə budur. Mən bunun üçün götürürəm bizim bu course evaluation cut edib atıram əvvələ. Çünki Excel-də bizim o regression hesablayanda onunla bağlı mənim problemimiz olur, ona görə biz belə edirik. Gedək yenə bizim o data pəncərəsinə. Data analysis, regression. Course evaluation, hə, onu seçib ataq əvvələ, çünki dedi ki, Excel-də o independent variable-lar bir-birinə ardınca gəlməli ki, Excel onu tanıya bilsin, Excel-də problemdir. Ondan sonra o red... Mən rus dilində də, bizim o dilin regression-ə hansı bir pəncərə aktivləşdirmək lazımdır, yoxsa... Hə, bu dataya girin bir dənə zəhmət olmasa. Danlayın. Hə, Rusçadır orada. Orada şey yoxdur, data analysis yoxdur orada. Hə, sizdə təzə şey kompüterdir, öz kompüterimizdir. Data analysis, bir şey var. Bir dəqiqə. Okey, biz buradan demək, yenə girik datadan, data analysis, ups, mən çarxıb soldur burada. Data analysis və buradan regression seçirik. OK vururuq və bizim input Y range-imiz olacaq course evaluation. Aha, bütün datasını seçirik. Bir də bu biri də ki olacaq bizdə. Demək, gəlin götürək minority, age, female, one credit, beauty, hamısını götürək. Hə, nə varsa burada, nə digər göstəricilər. Hə, çünki əslində onun yox, course variation yox. Course variation bizdə X-dir. Y-dir. X göstəricisi kimi biz yerdə qalan hamısını götürək. Yəni labels-ı işarə edirik yuxarıda. İstəyirsiniz qoyun, yazın, multireq yazın üstündə, məsələ bilər, rahat olsun tanınma. Multireq yazın, bir OK vuraq. Necə? Ya, bir dəqiqə lazımdır. OK vuraq və bizdə artıq belə bir regression nəticəsi.
hissəsi çıxmış olacaq. Koeffisiyentləri biraz yuvarlaqlaşdıram. Okey, gəlin indi bunları izah eləməyə, bunlara baxmağa çalışaq. Mən əvvəlki regression-a bir dənə baxıram. Əvvəlki regression-da bizdə demək, intercept 3.99, yəni ancaq beauty ilə eləyəndə bizdə intercept 3.99, beauty isə 0.13, 1133 belə bir şey çıxmışdı. Bizim təzə regression-da demək, intercept 4.16 çıxır, biraz belə deyək, yüksək çıxır. Beauty də 0.16 belə deyək, təxminən belə bir rəqəm çıxır. Bir balca böyük çıxır əvvəlkindən. Bu artıq multiple regression effektidir. Gördüyünüz kimi multiple regression alanda biraz vəziyyət dəyişir. Elə buna aid simple regression eləmişdik biz. Sadəcə beauty ilə beauty-ni x kimi götürüb regression eləmişdik. Ancaq beauty-nin təsirinə baxmışdır. Həmin o formada almışdım, amma indi təzə formaya gətirəndə biraz vəziyyət dəyişdi. Amma mənim əsas demək, diqqət yetirəcəyim məsələ, diqqət yetirmək istədiyim məsələ demək, nələrdir? Gəlin birinci, biz bunların içərisindən significant, insignificant coefficientlər çıxarmağa çalışaq. Demək, gedək bizim o asan olması üçün, mən biraz bunu böyüdüm. Asan olması üçün biz dedik ki, elə p-value-yə baxsaq, bu artıq bizə kifayət qədər informasiya vermiş olur. Demək, p-value nəyi göstərirdi? P-value göstərirdi ki, coefficient-ın 0 olmaq ehtimalı, yəni tapılmış coefficient-ın 0, yəni başqa sözlə desək, variable-un təsir eləməmək ehtimalı nəyə bərabərdir? Coefficient 0-dırsa, o deməkdir ki, o variable-a nə qiymət verirsən ver, onun o y effekti 0 olacaq da, düz deyil. Əlbəttə ki, bu sadəcə o hesabladığımız coefficient-in populyasiyada, reallarda 0 olmaq ehtimalını göstərir. Təsirinin 0 olmaq probabilitisi. Hə, təsirinin 0 olmaq ehtimalı, təsirinin olmamaq ehtimalını göstərir. Baxsaq, buna misal üçün bizdə agent p-value 46%-dir, çox böyüdür. Yəni, bu işləmən o təsir edəcək. Yox, eləməyəcək. Sonra bir də intronun probabilitisi bizdə 88%-dir. Bu da deməli ki, kursun introductor kursu olub-olmamasının ən o birinci oxuyan məsələsinin təsiri yoxdur. Bu institutdur, mən bilirəm. Ona görə yəqin. Belə deyək, onun o effekt müşahidə olunur. Kredit sistemi nədir? Mən özüm də tanış deyirəm o qədər, yəni səhv deyim, amma kredit sistemi necədir də? Mən belə başa düşürəm, belə təsəvvür edirəm. O vaxtdan sonra mən təzədə tətbiq olmaqdan sonra mən demək olar ki, universitetdə dərs edəm ki, ona görə belə də şeyim yoxdur, o qədər də ətraflı məlumatım yoxdur. Amma nədir məsələ? Hər kurs akademik kredit verir. Yəni ki, hər kursa görə akademik kredit verirsən. Yəni elə kurslar, elə fən deyək, elə kurs deməyək. Elə fənlər var ki, onlar deyək 6 kredit verir, eləsi var 3 kredit verir, eləsi var 1 kredit verir, eləsi var 10 kredit verir və s. Belə şeylər var, belə fənlər var. Deyək, ilin sonuna lazım olan kredit həcmini yığan adam növbəti kursa keçmiş sayılır. Ola bilər ki, bir şeydən, birindən yığa, birindən yığmaya, amma yekun olaraq kreditlərin sayı, ola bilər fərdi tələblər də olsun,
Deyir ki, kreditlərin sayını yığan, onlar fənlər üzrə qoyurlar. Tam ki, bu 7 fənli kredit, 7 kreditli bir şeydir, necə deyir, fəndə. Buradan 5 kredit yığsan, keçmiş sayılırsan. Yəni, nəsə də belə bir şey. Ya onlar kursu bitirirsən, sənə kredit verirlər. Ya da imtihandan keçirsən, sənə bütün krediti verirlər. Belə bir şey olur da. Məncə, axırda dediğim daha aktual. Misal üçün, 6 fənli, 6 kreditli fəndi bunu bitirirsən, 6 kredit alırsan. 3 kredi fəndi bunu bitirirsən, 3 kredit alırsan. Kreditlər yığılır, əgər kreditlərin hamısını toplamışsınızsa, keçmiş sayılırsınız. Və ya, misal üçün, bildiyim qədər Xəzərdə tətbiq olunur. Mən universiteti bitirmək üçün mənə qədər kredit toplamalısam. Mən o da nəyədən bilirəm? Xəzərdə mən dərs deyəndə, hə, orada biraz rastlaşmışdım ona. Statistika ən çox kredit verən fənlərdən biri idi, 4 kreditli fənli idi. Əslində, o, belə deyək, o biraz başqa, o kredit sözü bizim dilimizdə o bank şeyinə uğurlaşıb. Əslində, kredit tamam, credibility sözü var, adamın etibarlılığı da belə deyək, dəyərliyi kimi bir şey var, göstərir, anlayış var şeydə, etibarlılığı anlayışı var da, adamın etibarlılığı. Credibility göstəricisi, kredit sözü adətən o kontekstdə çox istifadə olunur Avropada. Deyirək ki, məsələn, you can give credit to him for that one. Deyək ki, bu o deməkdir ki, sən ona pul verirsən. Bu o deməkdir ki, sən onun bu fikrinə görə ona önəm verirsən. O, belə bir məna daşıyır, belə bir şey daşıyır. Belə səkik, bu verilən qiymət, qiymət, həmin doğrulu ölçüdür. Hə, belə bir ölçüdür. Bu kreditləri toplayıb universiteti qurtarmaq olur. Statistika ən çox kredit verən fənlərdən biri idi Xəzərdə. Ona görə həm də ona görə statistika görə daha çox pul ödəyirdilər, təhsil haqqı ödəyirdilər. Orada fənn üzrədə təhsil haqqı. O baxımdan tələbələr biraz ondan kəsiləndə çox ağlayırdılar belə bir şey olurdu. Amma nəysə, onu qoyaq qoyaq. Demək, one credit fənlər o fənlərdir ki, onlar belə deyim də çox aşağı kredit verirlər. Onların şey yoxdur. Bir dəfəlik fənlər, bir kredit verən fənlərdir. Mən belə başa düşürəm, amma bir də baxaram onun izahına, ola bilər nəyəsə düz başa düşmürəm. Bunun görə burada onun izahı olmalıdır. 4 ballara. Hə, PDF-də burada nəsə bir şey olmalıdır. Simrec description olmalıdır orada. One credit. If the course is a single credit elective. Hə, deyirəm də, hə. Single credit elective bu da hansı fənlərdir? Yoga, aerobika, reaks və s. Bu şeylər bu fənlərə belə deyək ki, bir yazıblar, yerdə qalanlar sıfır yazıblar. Görsünüz, bunlar standart fənlərdən öz fərqləri də bəlkə də o qədər çətin olmur və o qədər də tələbkar olmurlar ola bilsin. Ona görə bunlara yüksək bal verilə bilər ümumilikdə. Ola bilər, yaxşı qiymət alırlar müəllimlər buna görə. Sonra intron keçdik, beauty-ə baxdıq, non-English speaker-lərə də baxmışıq, danışmışıq. Gəlin, indi nəticələri izah eləməyə çalışaq. Mən əslində belə olanda adətən çalışırlar ki, bu variable-ları regression-dən çıxartsınlar, deyək, intro-ilə tutan age-i çıxardıb təzdən regression hesablasınlar, belə bir şeyə cəhd edirlər bəzən. Adətən belə edirlər, artıq mənasız variable-larda, yəni effekti tapılmadı deyən onları çıxardırlar. Amma amma mən belə deyək, onu eləmirəm. Marjinal effekti belə deyək, o qədər də çox olmayacaq. Elə ciddi dəyişiklik baş verməyəcək. Mən sadəcə onları ignore eləməklə, təzdən bir də regression hesablamanın dərdindən, təzdən onları ignore eləməklə regression nəticələrini izah eləməyə çalışacağım. Amma niyə görə əslində ignore edirəm? Çünki gələk biz gedək təzdən data setin içərisində onların yerini dəyişək, o ardıcıl düşməsi üçün onlarda. O Excel-in problemidir. Əslində başqa software-dən istifadə eləsəydik, bunu asanlıqla eləyə bilərdik, heç problemsiz. Burada sadəcə Excel-in problemidir, ona görə eləmək istəmirik. İndi gəlin, baxa görə bunlar nə demək istəyir? Bu göstəricilər bizə nə deyir? Minority göstəricisi. Demək, minority-nin aldığı coefficient -0.16-dır. -0.17 demək olar. Daha doğrusu. Okay? -0.16-94 belə bir coefficient almışıq. Okay? Demək, bu nə deməkdir? Bu o deməkdir ki,
sadece minority olduğuna göre, sadece qara dərli veya İspan əsrli olduğuna göre ve ağ irqiyə ait olmadığına göre, sadece o faktora göre, yani belə deyək, onun biliyi, bacarığı, nəmləyi, onlar hamısı bir dənə. Ola bilər orada təsir etsin, prost olar burada yoxdur da indi. Bu sadece bu faktora göre adamlara orta hesabdan 0,17 bal aşağı verirler. Faktiki diskriminasiya. Diskriminasiyanı bana belə sübut eləmək olur. Yəni, dummy variable daxil edirsiniz, effekti ölçürsünüz. Əgər significant coefficient tapırsınızsa, yəni bunun dummy-sinin üzərində significant coefficient tapırsınızsa, bu o deməkdir ki, sizdə bu belə fərqdir. Bu, əslində bu bağlı coefficient var. Bu fərqin göstəricisidir. Deyirəm ki, deyir ki, misal üçün, adam female-dir, filandır, hər şeyin qoyduğu yerinə, yəni beauty index filandır, hamısını qoyduğu yerinə hesablandırız. Bir dənə axırda iki dənə faktor qalıb, bir dənə ilk faktor qalıb. Baxırsınız, adam əgər qara dərlidirsə, deyirsiniz ki, bu alacaq tam, məsəl üçün də 4,5. Adam ağ dərlidirsə, deyirsiniz ki, bu alacaq 4,33. Şeyləri eyni olan iki dənə adam götürün, bir dənə dərisin rəngindən başqa hər şey eyni olan iki dənə adam götürün, beauty indeksi eyni olan, ingilis dili qabiliyyətləri, nəmin bu, təhsil səviyyəsi falan, cinsi falan, bunlar hamısını götürün. Sadəcə bir dənə, hər şey eyni olsa, sadəcə bir dənə qara dəyərli olduğuna görə, qara dəyərli adam aşağı qiymət alacaq, nəinki ağ dəyərli adam. Okay. Bu, dummy variable-ın effekti ölçmək qaydasıdır. Orada fikirməyə lazımdır. İndi gələrəm ona. Age keçdik. Female-də də əslində belə çıxır. Belə çıxır ki, female müəllimlər əslində bu mənim gözlədiyimin əksinədir. Mən baxdım dərsifəndim. Amma belə deyək, keçən dəmək deyək. Mən əslində başa düşdüm o. Özümdə iki nasitəsi yaradım. Xüsusilə, background gücdə olan xanımlarda bir işin bir qədər bir yaxşı. O da ola bilər, o da bir faktördür. Ama bir şey de var ki, çok beauty var. Beauty'nin aşağı ayrıca bir bəyli olsun. Onların o xarici görkəmi artıq beauty'dir. Şimdi var. O beauty'nin içərisində var. Beauty'nin çıxanı, beauty'si eyni olan kişi ilə qadını götürün. Deyək, o gözəlliyi indeksi eyni olan bir kişi götürün, bir qadını götürün. Qadını ayrıca aşağı bağlı edirlər. Yəni qadını ayrıca... O ayrıca. Auditoriya qabiliyyəti biraz o qədər olsun, güclü deyil. Yəni, biraz yadınıza salsam məktəbi zadı görərik ki, o qadın müəllimlər o qədər də yaxşı... yəni, şey eləyə bilmirlər, tənzimləyə bilmirlər. Qadın filosof, qadın dil filosof, qadın deyəsəfsi, çətin məsələdir. Belə bir şey yaranırdı, belə bir məsələ yaranırdı. Bir müştəri var. Argumenta bağlı da. Ama diskriminasiya da belə deyir. İndi diskriminasiya obyektivdir, subyektivdir, onu bilmirəm, ama diskriminasiya da, faktik olaraq diskriminasiya da. Sonra digər göstəricimiz var burada, one credit. Fikir verir. Yoga aerobika deyəndə şey deyirsək balalar. Ola bilsin ki, o adamlar belə deyək də, onlar nisbətən yumuşaq yanaşırlar tələbələrə, o qədər sıxmırlar. Və belə deyək də, adamlar daha maraqlıdır fənlər. Nəyin ki, belə deyək, digər fənlər. Görsən ki, insanlarda həmin istiqamətlərdə assosiasiya daha biz nəyə oluşuyor ki, amma o iş effektivliyin artırılması üçün ofis şəraiti formatı var. Məsələn, Google-da tamamı tenis oynamalı. Tenis kordu da olur. Uzun nəhərin özünü geçsin, basitlə çıxsın. Nə istəyirəsində var da, gündə iki saat işləsin, kifarə. Amma o effektiv işləsində. O, həmin o, deyək ki, o mankret olan dərsləri
göre olsun çok kurslara daha yüksek kıymet verirler de böyle diye hemen şeylere de daha yüksek kıymet verirler ve aslında o böyle diye de bu müellife de böyle diye yok kredi vermen lazımdı ki müellife de böyle diye alkışlama lazımdı ki o aslında bu faktörlerin təsir edebileceğini o bazı rastlandı mesela çünkü bank kredi tamam mesela çünkü için akla gelen bir şey değil de o böyle göstericilerin təsirini nəzərə alıb bunları artık daha həkim yığıb bunları da araşdırıb. Yəni buna da baxdım. Bir dənə qaldı bizə axırıncı bir indeksimiz yerində. Bir dənə qaldı axırıncı non-English, biz ancaq dan üzərindən danışırıq hələ deyil. Non-English speakerlər orta hesabla 0.24 bal aşağı alırlar. Yəni hər şey eyni olsun, bilik səviyyəsi, gözəlliyi, nə bilim, nəyi, yedi filan hamısı eyni olsun. Sadəcə biri native English speaker olsun. O haqlıdır arkası ona göre ki insan ki ünsiyyət onunla ilgili. Sözsüz. Yani biraz ünsiyyətdə çətinlik çəkirsə adamlar, demək onların balları da orta hesabdan aşağı olmuş olacaq. Onların ötərlər biraz daha zəif yanaşacaq, nəinki digər adamlar. Okay. Belə bir nəticə çıxır. Dummy variable-ların effekti, yəni dummy variable-lar deməyək, qualitative variable-ların effekti, yəni keyfiyyət göstəricilərinin effekti, gördüyünüz kimi rəqəmləşdirilə bilir, yəni rəqəmə gətirilə bilir. Yəni effektin konkret rəqəm ölçüsü tapmaq olur. Bu da dummy variable-ların köməyi ilə həyata keçirilir və binary variable-ların köməyi ilə həyata keçirilir. İndi mən sizə bir dənə də dummy variable-larla bağlı bir məsələ deyəcəm. Və dummy variable trap haqqında danışacağıq. Dummy variable tələsi deyilən bir şey var, onun haqqında da danışacağıq. Sonra biz regression-in yerdə qalan hissələrini həyata eləməyə çalışacağıq. Belə bir şey fikirləşin. Demək biz bayağı baxdığımız o irqə görə, reisə görə biz adamları cəmi iki kateqoriya bölmüşdük. White bir də non-white da belə deyək. Minority yazmışdılar ora. Ümid edirəm mən düz baxmışam ona. Qoy bir dənə baxa burada datada. Minority if the instructor is non-white deyirəm də hə. Non-white bir də white belə bölüblər. Yəni ağ olan bir də ağ olmayan bu formada. Amma gəlin belə bir şey təsəvvür edək. Deyək ki, təkcə ağ qaranın yox, nə adamın Çindən olmasının fərqli təsiri ola bilər, Asiyalı olmasının. Yəni sonra nə bilim adamın İspan əsilli olmasının ayrı təsiri ola bilər, düzdür? Gəlin sadəlik üçün, çox sadəlik üçün Amerika deyək ki, keysinə baxırıq. Sadəlik üçün 3 dənə keys götürək. Ola bilsin, o vaxtlar aktual olmuyordu məsələ, amma bir qayda olaraq onu gizlədirlər şeydə. Ola bilsin ki, şey, elə bir şey var. İndi onu da nə vaxtsa datasını toplasalar, araşdırma olur. Yəni, çoxdan sonra iki tədbiyyat olur, mütləq olur. Yəni, çox olacaq. Hakimiyyətə Donald Trump zat gəlsin, onda mütləq olacaq. Nəyəsə, başdan qərarlıq. Demək, hesab edin ki, 3 dənə yeri var. 2 dənə, white, non-white yox. White var. White. Black var. Bir də var Asian. Asiyalı. Qeyr gözlə belə deyək. Biraz çoxud da səslənsə, ipsi də səslənsə. Bizim dilimizdə. White, black, bir də Asian. 3 dənə kateqoriya var. Yaxşı, buna biz necə dummy yaradaq? Adətən dummy yaradanda nəyə fikir verirlər? Əgər variable-un içərisində 2 dənə kateqoriya varsa, onda 1 dənə dummy yaradırlar. Necə ki, biz white ilə non-white götürürsək. Əgər variable, race variable, bizim əsas variable-ımız nədir? İrq variable-da, düzdür. Əsas baxdığımız keyfiyyət göstəricisi nədir? İrq, düzdür. Əgər keyfiyyət göstərici 2 dənə qiymət alırsa cəmi, male, female kimi, 2 dənə qiymət alırsa, onda biz cəmi 1 dənə dummy variable yaradırıq. Birini 0 yazırıq, birini də 1 yazırıq. Amma əgər bizim demək göstəricimiz variable-ımız, keyfiyyət göstəricimiz 2 dənə yox, 3 dənə, 4 dənə daha çox qiymət alırsa, bu zaman biz artıq dummy variable-ların sayını artırmalıyıq. Yəni 3 dənə keyfiyyət varsa, 3 dənə mümkün variant varsa, biz 2 dənə dummy variable yaratmalıyıq. 4 dənə keyfiyyət varsa, biz o zaman elə bilin ki, 3 dənə dummy variable yaratmalıyıq. 5 dənə isə 4 dənə və s. Necə olur? Baxın, demək,
Bu prinsiplə qurulur. Məsələn, bu 3 dənə keyfiyyət varsa, bu 3 dənə mümkün versiya varsa, mən bunların birini seçirəm. Yəni white-ı. Bu white-ı hər ikisində 0 kimi, hər halda 0 kimi qəbul edirəm. Bayaqçı kimi. Yəni white mənim üçün default deyirlər, default versiyadır. Default versiyada o ilkin versiyadır. O şeydə deyirlər default option yazılır şeydə. O software-da install edəndə yazır ki, default settinglər olsun. Məsələn, default bilmirəm Azərbaycan dilində tərcümə olunur. O default o gecikmə mənasını vermir. O standart deməkdir, baza, hə. Baza göstərici kimi mən white-ı seçirəm. Yerdə qalanların hərəsinə bir dummy yaradıram. Yazıram, birini yazıram dummy black. Birini yazıram dummy Asian. Okay? Yəni hesab edin ki, bizim observationlar biridir. Bir white-dır, iki Asian-dır, üç Asian-dır, dörd black-dır, sonra yer beş white-dır, sonra yenə altı white-dır, yəni yeddi black-dır və s. Okay? Yəni mənim göstəricilərim belədir. Mən bu bu dummy variable-ları necə yaradıram? Gəlirəm dummy black-ə. Dummy black-də black olanlar üçün 1, yerdə qalan hamısı üçün 0 yazıram. Məsəl üçün, bu birinci white-dir, bura yazıram 0, Asian-dır 0, Asian-dır 0, black 1, 0, 0, 1. Okey? Belə bir dam yaratdım. Keçirəm ikinci Asian-a. Asian-da isə Asian olanlara 1, yerdə qalan hamısına 0 yazıram. Baxıram, birinci white-dir 0, ikinci Asian-dır 1, üçüncü Asian-dır 1. 4-cü black-dir 0, 5-ci white-dir 0, white-dir 0, black-dir 0. Okay? Belə bir göstərici yaradıram. 2 dənə dummy variable yaratmış oldum. Görürsünüz? Bir Asian üçün yaratdım, bir dənə də black üçün yaratmış oldum. Sonra regression hesablayanda bu dummy-lərin hər ikisini regression-a daxil edirəm və aldığım nəticələr biri sırf black-ə görə olan effekti göstərir, biri sırf Asian-a görə olan effekti göstərir. Effekt də necə göstərilir? Hər iki variable-ın, hər iki coefficient-i, hər iki variable-ın coefficient-i, hesablanmış coefficient-i, həmin kateqoriyaların white-la fərqini göstərir. Bir-birinlə fərqi buradan bu coefficient-lər göstərir. Misal üçün, mən bu regression hesablamamızda, deyək ki, burada, tam bu ikisini daxil edəsəm, bu iki göstəricini daxil edib bir hesablama aparsam, yəni black ilə Asian-a daxil edib bir hesablama apara bilsəm, mənim aldığım nəticə, tutalım ki, minority-nin əvəzinə almışam, deyək, black almışam, yəni burada yazar da, deyək, dummy black, bunun üçün almışam mənfi 0,2, misal üçün də belə deyək. Deyək, dummy Asian, bunun üçün almışam mənfi 0,05, %5. Okay? Bu o deməkdir ki, bütün hər şey eyni olsa, qara dərli müəllim ağ dərliyə nəzərən 0,2 bal aşağı almış olacaq. Bu biri də onu deyir ki, hər şey eyni olsa, Asiyalı irqinə malik olan şəxs ağ dərlidən 0,5 deyək ki, val aşağı almış olacaq. Bu həm, amma buradan da bunların ikisinin arasındakı fərqi görmək olar. Buradan görmək olar ki, misal üçün, Asiyalılara diskriminasiya daha azdır, nəinki qara dərlilərə. Ağlara nisbətdə. Ağlarla müqayisədə olan təsir göstərir. Okay? Başqa bir dənə variant var. Başqa variant nədir? Başqa variant odur ki, mən necə ki burada Asian-a və Black-ə dummy yaratmışam. Dummy. Mən ağa da dummy yarada bilərəm. Deyəm ki, 3 dənə dummy yaradıram. Dummy, deyək, white yazıram bura. White olur 1, sonra olur 0, 0, 0, 1, 1 və 0. Belə bir dummy yaratmış oluram. Amma burada məsələ ondan ibarətdir ki, mən əgər belə dam yaratsam və üçünü də regression-a daxil edəsəm, bu zaman mən regression-ı texniki olaraq hesablaya bilməyəcəm. Bunun üçün
mütləq gərək mən intersepti yığışdırım. İndi gəlirəm bu mahiyyətlə. Əslində, bu dummy variable-ların coefficient-ləri iki dənə kateqori arasında, iki insan kateqoriyası arasında bizim case-də intersept fərqini göstərir. Yəni, baza fərqini göstərir. Intersept nəyə intersept deyir ki, hər şey sıfır da olsa bunu alacaq, düzdür. Yəni, bu da, bu belə coefficient deyir ki, hər şey sıfır da olsa bu qədər aşağı olacaq. Yəni, hər şey eyni də olsa bu qədər aşağı olacaq, düzdür. Yəni ki, bu da intersept-də bir əlavə. Faktiki olaraq, baxın, mən buradakı regression-ımızı götürüb. O interceptin bir təşkilisəsi kimi götürüb. Bir növ interceptin, elə bir, elə bilsin, white-ları götürüb ayrı regression qursaz, black-ları götürüb ayrı regression qursaz. Belə təsəvvür edeyim ki, bütün coefficient-ləri eyni alacaqsınız. Bir dənə interceptdə fərq olacaq, o fərq də buna bərabər olmuş olacaq. Okay? Elə bilin ki, bu damilər faktiki olaraq intercept fərqini göstərir. Əgər siz regression-a həm intercept daxil edəsəz, həm də mümkün kateqoriyaların hamısını daxil edəsəz, mümkün o versiyaların hamısını daxil edəsəz, sizin regression-ınız texniki olaraq hesablanmayacaq. Bu ucud texnikiyə gedir, çıxır. Yəni, ümumiyyələ, belə bir şey hesablanmaq mümkün deyil. Buna deyirlər dummy variable trap. Yəni, dummy dəyişəni tələsi. Və sizi inandırım ki, çox görkəmli ekonometriklər belə bəzən dummy variable trap edir. Trapə düşürlər də belə deyək. Bəzən diqqətsizlikdən, bəzən nəyədənsə fikir vermirlər. Bəziləri özünü yaxşı ekonometrik sayan adamlar var ki, dummy variable trap nədir bilmirlər belə deyək. Belə şey var. Orada sırf məsələ texnikidir, riyazidir. Bu regression törəmə almaq məsələsi var idi, törəmə alırdın əmin yerin. O uca mümkün olmur, orada riyazi problem çıxır. O uca tam texniki hissəsinə gelir çıxır. Deyək ki, matrislərdə, matrislərin o cırlaşan, cırlaşmayan matrislər məsələsi var, onlar belə olur. Sonra iki dənə sətir sütunu birləşdirib, bir dənə sətir replikasiya eləmək olur. Nəsə də belə bir şey yaranır. Nə belə ki, xətti aslı olan sətir və sütunlar yaranır matrisdə və hesablamaların hamısı matrislər üzərində gedir deyənə, indi biz bunun çəkin baxır da, matris üzərində gedir deyənə, onu hesablayıb çıxartmaq olmur. Yəni, texniki olaraq hesablama mümkün deyil, coefficient almaq mümkün deyil orada. Ona deyilər, dam edər bir tərəf, buyur. Hə, belə deyək ki, ya biz gəl intercepti yığışdıraq, ümumiyyətlə, dummy variable-lardan ibarət bir regression quraq. Yox, elə deyək ki, dummy black, dummy Asian, bir də dummy white. Üçün də daxil edəm regression-a, bir regression qurdum. Oldu mənim üçün, deyək ki, bu regression, amma intercept-siz. Bu halda hesablaya biləcəm. Amma alacağım coefficient-lər, misal üçün, mən dummy black-ə deyək 0.2 almışam, dummy Asian-ə deyək ki, mənfi 0.5 almışam. Interceptim nəyə bərabərdir? Interceptim də 4 tam, deyək, 16, 4 tam 17-dir, düzdür. Intercept də bərabərdir 4 tam 17, okey? Əgər mən intercepti yığışdırıb regression qursam, intercept sözü ki, 0 olacaq, olmayacaq. Amma əvəzinə belə bir şey alacağım. Alacağım dummy white bərabərdir 4 tam 17. Elə bilin ki, təzə versiyada hesablasaq. Alacağım dummy black bərabərdir 3 tam 97. Elə bilin ki, 0 tam 12 çıxıram buna. Dummy Asian bərabərdir 4 tam 12. Və belə coefficient-lər alacaq. Intercepti yığışdırıb ancaq damilərlə verəsəm, elə bil ki, damilərin coefficient-i hər birinin interceptini verəcək. Ayrı-ayrılarda interceptini. Amma bu praktika yayılmayıb da, bunu eləmirlər. Həm çoxlu problemlər çıxır, həm dami variable trafə gedir çıxır, həm çox dami daxil edəndə problem yaranır. Təsəvvür edin ki, ancaq biz buna görə bir dənə, elə 3 dənə variable yaratdıq, elə 2-3 dənə başqa dəyişən oldu, damilərin sayı artır çıxır, hər əlavə dami bir əlavə problem demək. Baba, bu
üç kategoriya varsa, üç kategoriya insan varsa, yani o variable'a göre biz insanları üç kategoriya bölebiliriz. Bu zaman götürürük, sadece iki tane dam yaradırıq, adi qayda regression'ımızı qururuq, aldığımız coefficient'a, misal üçün bu işi, artıq edelim ki, o baza kategoriya ilə fərqi göstərir. Biz de burada baza kategoriya kimi A'ı götürmüş bir yerə, yani bu A'larımız A'la fərqi göstərir. Çıxır ki, A'lar qara olduğuna göre A'dan 0,2 val azalır. A siyah olduğuna göre A'dan 0,5 val azalır. Okey? Tabii böyle bir şey çıxır. Çünki bu keyfiyyət göstəricilərdir. İntervalda da yox. Ancaq iki seçim olmalı. Ya 0 ya 1. Niyə görə? Misal üçün biz ağla qaranın bir-birindən fərqləndiyini bilirik. Amma birincisi biz bilmirik ki, hansı yaxşıdan hansı pisdir. Yəni biz bilmirik ki, o keyfiyyətləri rəqəmlə ölçməmişik. Yəni, rəqəm göstər, numerical variable deyil bizim üçün. Misal üçün, ağ deyə 395 olsun rəqəm olaraq. Hələ balınız adını qoyuram, ballar zadı boş şeydir, onlar başqa məsələdir. Yəni, ağın deyək ki, qaradan 1,5 dəfə, yəni 2 dəfə, deyək ki, Asiyalında ağdan 3 dəfə fərqləndiyi kimi bir anlayış yoxdur. Belə bir şey yoxdur. Bunu fərqləndirmək mümkün deyil. Yəni, ola bilərək, bəlkə haradasa sırası da olsun. Misal üçün, burada yox, yüklə yox, amma elə şey var ki, orada sıralama olur. Misal üçün, birinci kurs, ikinci kurs, üçüncü kurs, dördüncü kurs tələbələri. Deyək ki, onların biliklərini ölçmək istəsəz, sözsüz ki, bilirsiniz ki, orta statistik tələbədən söhbət gelir də. Əgər oxuyubsa tələbə, ikinci kursdakının məlumatı birinci kursdakından daha çox olmalıdır orta hesabı. Üçün, ikidən çox olmalıdır. Amma o demək deyil ki, ikinci kursda oxuyan, birinci kursda oxuyandan iki dəfə ağırlıdır. Və ya üçüncü kursda oxuyan, birinci kursda oxuyandan 3 dəfə ağırlıdır. Və ya 3-2-də oxuyandan 1,5 dəfə ağırlıdır. Yəni o nisbət, o ratio məntiqsizdir, mənasızdır. Onu 1-2-3-4 ilə işarə eləsək, o verdiyimiz rəqəmlər aralarındakı fərqi nisbəti izah eləməyəcək, düz gəlməyəcək. Ona görə bunlar 0-1 ilə nə edirlər? 0-1 ilə yazırlar və sadəcə o keyfiyyətin o Y variable-una effektini ölçürlər, buna baxırlar. Ondan sonra biz deyə bilərik ki, belə çıxır ki, məntiqlə 0, yəni yüksək məntiqdir, 1, 0-da baxanda aşağı gedir. Tərsinə də ola bilər. Bizdə, hə, bizdə elədir. Ola bilər ki, məsələn, bizdə bir dənə dummy var idi, bayaq orada one credit var idi. Onu görürsünüz ki, belə deyək, onun koeficienti bizdə müsbət idi. Görürsünüz bunu? Yəni, 0 tam. Bu o deməkdir ki, orada sıfır yazdığımız göstərici, sıfır yazdığımız one credit deyil də normal fənləri idi. Yox, aerobika deyil. O göstərir ki, normal fənlərin balı nisbətən aşağıdır, nəinki şeylər. O aşağıdır, aşağı kateqoriyadır. Və əslində, sıfır bir yaz, hansına sıfır, hansına bir yazmamızın önəmi yoxdur. Əsas odur, birinə sıfır, deyək ki, mən burada... Nəticə önəmi. Bu, əgər mən burada dəyişsəm, dəyişikliyi eləsəm, minoritydə yerini dəyişdim, ağlara bir, digərlərinə sıfır yazsam, mən eyni koeficient alacaq. Bunu alacağım tərsinə, əvvəl ki, bunu bundan çıxılmış alacaq. Yəni, Jovin intersectini alacaq. Bunu alacaq müsbət şəraitdə. Eyni şeyi görsən tərsinə almış alacaq. Necə ki, indi minority üçün bu intersect edir, bunu şey deyəndə, bunu hesablandır. 4 alınır, düzdür. Minority üçün 4 alınır. Ağlar üçün 4,16, 4,17 alınır, düzdür. İndi mən əgər yerini dəyişsəm, bu alacaq 4, bu alacaq müsbət 0,17. Eyni şey sadəcə müsbət şəraitini alınır. Yəni ki, sadəcə fərqi göstərəcəkdirsə. Göstərəcək ki, minority də belədir, white-da bundan 0,17 yuxarıdır. Baxın, bazana nə qəbul edir. Bazanın nə qəbul eləməyimizin xüsusi də heç bir önəmi yoxdur. Sadəcə işarələri dəyişir, amma nəticə eyni qalır. Nəticəni oxuyanda eyni nəticə görürük. Fərq bu qədər. Bazanı görür, bazanı fərqlənməyir. Bazanı fərqlənməyir.
bu da biz için birçok hallarda, birçok şeyler için kifayet kadar önemli bir şeydir. Mesela baktığı gördüğü ki diskriminasiya var, sübut edildiği ki diskriminasiya var, demek bununla bağlı tedbir görmek var. Bu istikamette de fikir alınmalıdır. Aha, evet. Bu bizim dummy variable'lar. Dummy variable'ların efekti bu formada ölçülür. Dummy variable'lardan sonra gelin biz bir balaca bizim bu multiple regression'da mühim bu keyfiyyət göstəricilərini nəzərdən keçirdik. Xatırlayırsınız, keçən dəfə R-square göstəricisinə baxmışdıq. R-square göstəricisinin nə olduğunu araşdırmışdıq. Demişdik ki, ümumiyyətlə göstərir ki, Y-dəki dəyişmələrin, Y-dəki variasiyanın neçə faizi X-dərdəki dəyişmələrinin izah olunur. Yəni, regression Y-dəkin tərəddüdünün hərəkətinin neçə faizini izah edir, neçə faizini göstərir. Okay. Bu bizim demək, multiple regression'un xüsusiyyətidir. Bundan başqa biz bir dənə də F statistiklə bağlı danışmışdıq. Amma mən tam olaraq onu eləməmişdən əvvəl istəyirəm ki, biz bu regression'umuzda bir bazı dəyişir yeriyə, yenə burada biraz artıraq. Demək, bizə əsas bu skoru izah eləmək lazım idi, düzdür? Demək, biz test score. Gözümün qabağında da fikrim gedib başqa yerə görmürəm. Gəlin test score-u keçirdək əvvələ. Keçirdən qarşıya. Təəssüf ki, Excel bizə belə deyək də. O qədər də ciddi imkanlar vermir. Manipulyasiya baxımından, sıralar manipulyasiya baxımından ona görə cut edib atırlar nara. Mən burada bu enrollment total var, ondan sonra keçirdim. Ondan sonra ya? District, code, country, county, district. Teachers'dan qabağa keçirdim. Teachers'dan qabağa keçirdim. Test skor, orta test qiyməti, belə deyək. Hər məktəbdə olan orta test qiyməti, belə bir şey. Tələbələrin orta test qiymətləri. Bizə lazım olacaq, demək, English learners, percentage of English learners, student teacher ratio, English learners, düzdür. Bunları da cut edib gətirirəm onun yanına. Yə, bunlar qalsın, o birləri cut edib, yox, bu ortada. Bunu cut edib gətirirəm, yox. Elə düz şeyin, test skorun yanına. Student teacher ratio bir de English learners percentage EL. Teachers'dan sonra yaratan dörse arkada. Teachers'dan evvel test skorun arkası zaten. İki tane de başka gösterici götür yatak. Demek biri olsun meal percentage var burada. Bu meal percentage nəyi göstərir? Bu göstərir məktəbdəki şagirdlərin neçə faizi pulsuz yemək alırlar məktəbin yeməkxanasında. Onlar da çox ağır faktorlar yerisində. Meal percentage əslində nəyi göstərir? Göstərir ki, adamın maddi durumu necədir? Ümumi maddi durumu necədir? Əgər başqa cür ölçə bilmirlər də belə deyək, başqa cür tam olaraq onu ölçə bilmirlər. Yəni məktəb şagirdlərinə deyə bilmirlər, atağızın gəlirini qeyd edir bura nəsə. Amma belə kimlər ki, məktəbdən subsidiyalaşmış yemək alır, belə deyək, talonla yemək alır. Demək olar maddi durumu nisbətən aşağıdır. Hansı məktəblərdə ki, bu proporsiya çoxdur? Demə o məktəb o regionda biraz maddi durumu o qədər yaxşı deyil. Yəni belə baxırlar. Meal percentage qat edirəm atıram ora. Bu English learners-dən sonra yatıram mən bunu. Çünki onların hamısını bir yerə yığmağa çalışacağam. Teachers-dən əvvələ. Onların artıqlığına da fərq
Ardıcılığın fərqi yoxdur, amma bir-birinin ardıcı gəlməyinin mənası var. Bir də gəlin bunu edək. Expenditure student. Bu bir tələbiyə, bir şagirdə ayrılan vəsaitdir səfərlər. Məsələn, illik vəsaitdir dövlət tərəfindən hər zonada. Biz şagirdə nə qədər vəsait ayrılır dövlət tərəfindən, amma bunu göstərən bir şeydir, bunu da götürək. Dörd dənə bizdə göstərici olur. English learners, meal percentage, teacher, belə, oy, mən bunu bir tərəf atdım. Topics. Hə, meal percentage-dən sonra. Gəlin indi bundan sonra regression-ımızı təzədən bir də qurmağa çalışaq. Gedək bizim data, data analysis, yenə də regression və götürürük test skoru, digər 4 dənəsinin üzərində regress edirik. Test skor. Bunu regress edirik yerdə qalan 4 dənəsinin student teacher ratio. Learners, meal percentage, expenditure, student. Okay. Teachers'a kadar, teacher dahil olmayacak. Student teacher ratio, English learners, meal percentage, bir de expenditure student. Yəni, labels qoyuruq, adını qoyuruq, multireq 2 ilə nəsə istəyirsiniz. Və OK vuraq. Yenə bizdə koeffisientlər hesablandı. Manatla çıxır məndə. Bunu düzəldim birdən. Formatında götürüb onu səhv qoymuşdum, currency ilə qoymuşdum, oraya gəlib belə bir şey çıxırdı. Okey, bir dənə fikir verin. Yadınıza gəlir, birinci dərsimizdə student teacher ratio-nun koeffisienti çıxmışdı. Simple regression edəndə, simple regression-a baxanda -2.28 çıxmışdı. Sonra biz English learners percentage-i daxil elədik. Student teacher ratio-nun koeffisienti oldu -1.1. Keçən dəfə baxanda. Təzədən bunu da hesablayanda düşür olur -0.23. P-value-su da olur 43%. Insignificant. Faktiki belə çıxır ki, əslində ərazidəki hər hansı bir məktəbdəki nəticələri bir müəllimə düşən tələbləri sayılır yox. Daha çox digər faktorlarla izah eləmək olur. Belə bir təsir səviyyəsi azdır. Əslində o qədər digər faktorlar daxil edəndə artıq görünür ki, bu elə deyək də. Hansısa başqa digər faktorların təzahür formasıdır. Ona görə bəlkə elə gəlir ki, təsir edir. İndi buradan belə bir nəticə çıxır. Nəticə də ondan ibarət ki, regression siz eləyəndə həmişə gərək nə qədər mümkün variable var, nə qədər ağıza variable gəlir, nə qədər deyək ki, variable haqqında məlumat toplamaq mümkündür. Gərək hamısını toplayıb bir yoxlayasınız. Əlinizdən nə gəlir, onu eləyəsiniz. Götürürsünüz, tam fikirləşirsiniz. Bax, buna nə təsir edə bilər? Filan-filan faktorlar təsir edə bilər. Okay? Deyək ki, əhalin, məktəbdəki uşaqların, atalarının gəliri təsir edə bilər. Düzdür. Baxır, datamız var, yoxdur. Data yoxdursa hansısa bir göstəriciyə dair. Biz belə bir şey edə bilərik. Biz dolayı yolla həmin datanı əldə edə bilərik. Necə ki, burada götürüblər, mil ilə hesablayıblar bunu. Deyək, proxy tapıblar.
göstər, biz bilirik ki, bu göstərici təsir eləməlidir hansısa bir formada. Nəsə bir təsir olmalıdır. Amma datası yoxdursa, biz onda götürüb bunu elə bir təmsil edəcək, buna oxşar nəticə verəcək hansısa bir başqa göstəricini regression daxil eləməliyik. Və biz də bu formada davam edib götürüb bu göstəricini regressionımıza daxil edirik. Araşdırıb burada 1000% daxil edirik. Sonra maddi texniki təchizat misal üçün təsir edə bilər, düzdür? Maddi texniki təchizatı necə ölçək? İlkin ağla gələn hər məktəb üçün bunu ölçməyə mümkün deyil, belə deyək. Hazır datası yoxdur ki, bu maddi texniki təchizat indeksi var, bu 5-3 misalcə bu yoxdur. Götürüb misal üçün hər məktəb üzrə bir tələbiyə xərclənən ortaq xərclənən və bunu tapa bilərik. Bu arada bizə maddi texniki təchizatın səviyyəsindən ümumi məlumat verə bilər. Məktəbdə. Deyək ki, məktəbdə bir şagirdə nələr pul xərcləyir? Bu bir məktəbdə, hər məktəbdə deyək ki, bir tələbiyə nə qədər pul xərcləyirlər? Bax, bir il ərzində nə qədər pul xərcləyirlər? Bu onu göstərir ki, sən eləsi var ki, orada maddi texniki təchizat yüksək səviyyədədir, yaxşı səviyyədədir. Orada daha çox pul xərclənir. Eləsi var ki, orada aşağı səviyyədir. Sözü ki, bu Azərbaycan deyil, Azərbaycanda onu yazılana görə etibar edən var. Amma burada deyək ki, yazılsa demək xərclənir də o vəsait o. Maddi texniki təchizata xərclənir və bunda vəziyyət nisbətən daha yaxşı olmalıdır. Və belə göstəricilər təsir edir. Və biz belə bir regression alırıq. Fikir versəz, bunun R-square göstəricisi artıq 78%-dir. Keçən dəfələrdə 42%-ə gəlib çıxmışdıq, deyəsən. İndi bunun R-square göstəricisi artıq 78%-dir. Okay? Biz artıq biraz da yüksək izah eləmə dərəcəsinə gəlib çıxdıq. Burada regression test edəndə adətən regressionun overall significance deyilən bir göstəricisinə baxırlar və ya keçən dəfə dediyimiz kimi R-square-ın significant olması göstəricisinə baxırlar. Bu da bizdə bununla ölçülür, bu significance F-ə ölçülür. Demək, significance F bu bizdə R-square-ın 0 olma ehtimalı göstərir. Buna bağlı qısaca bir qeyd eləmişdir siz üçün. Significance F 2 tane 5 olsun, konusunda mənfi 136. Yəni, bundan yaxın 0 tapa bilməsin. Bu da neydi ki, R2-nin 0 olma ehtimalı elə çox qəşəng bir 0-dır. Belə deyək. R2-nin 0 olma ehtimalı, bunu həmşə diqqətlə nəzərdə keçirdim. Həm bizim o key statistiklər və o regression coefficient-lərdə, həm burada həmin göstəricilərin 0 olma ehtimalına bağlı. Misal üçün, burada R2-nin 0 olma ehtimalı 0. 0 çox yaxın bir rəqəm. Və bu da deməkdir ki, bizim regressionumuz overall significant. Ümumilikdə significant göstərir. Sizə bir dənə də F statistiklə bağlı məlumat verirəm. Yəni, F statistik necə istifadə olunur. Belə deyək, tək bütün overall significance yox. Və bir dənə variable significance yox. Bir neçə dənə variable significance-ını ölçmək üçün bir dənə metod haqqında danışıram. Bununla da biz dərsimizin yekunlaşdırırıq. Demək, nə alacaq? Belə bir şey təsəvvür edin. Deyək ki, biz bu regressionu qurmuşuq. 4 dənə variable-ımız var, düzdür. Hər birinin ayrı-ayrılıqda significance-ını görürük. Yəni, p-value-sundan görürük ki, bu insignificant-dır, bu üçü significant-dır. Okay? Bəzən bu aldadıcı ola bilir. Məsələn, əlaqəli göstəricilər olur. Deyək ki, bir-birindən əlaqəli olduğuna görə bunlar biri significant çıxır, biri insignificant çıxır, amma ümumilikdə heç bir təsiri yoxdur. Ya deyək ki, bir ümumiyyətlə baxanda da görünür ki, əlaqəli göstəricilərdir. Bunları çıxarsaq nə baş verəcək, bunu bilməyə maraqlı olur. Okay? Bu halda biz nə inirik? Biz tutalım, götürüb student-teacher ratio ilə expenditure student misal üçün da bu ikisinin significant, ikisinin bir yerdə jointin significant olub olmamasını yoxlaya bilərik. Belə bir şey deyəmək mümkündür. Burada nə edirlər? Götürürlər, demək, birinci bütün variable-larla bir yerdə regression hesablayırlar. Yəni, bu hesabladığımız regression, burada gördüyümüz regression, bunu hesablayırlar. Bu regression adını qoyurlar unrestricted regression. Unrestricted, məhdudlaşdırılmamış
məhdudlaşdırılmamış regression, unrestricted. Bu bizim bir regression işimiz. Sonra ardıca götürürlər, demək, hansı coefficientlərin ki insignificant olmasından şübhələnirik, yəni bir dənədən söhbət getmir, artıq birdən çox olanda biz bu prosedur tətbiq edirik. Həmin variable-ları çıxardırlar regression-dan, təzdən bir dənə də regression hesablayırlar. Mən artıq bunu hesablamayacağım. Elə sadəcə nəzəri olaraq bundan danışıram. Demək, bunun adına qoyurlar restricted. Yəni, nəsi məhdudlaşdırırlar? Elə ki, hansı variable-ları məhdudlaşdırırlar? Yəni ki, təsiri az olanları çıxardır, təzdən bir dənə hesablayırıq. Elə hesab edirik ki, tək ki, hansınsa təsiri azdır. Biz onları yığışdırırıq. Olur restricted. Hə, restricted. Elə ki, variable-ların sayı nisbətən az olur orada. Okey? Deyək ki, mən bu ikisini çıxarsam, student teacher ratio ilə tam expenditure student-i çıxarsam, məndə təzə regression, restricted regression, intercept, English learners percentage, bir də meal percentage bu ikisi ilə hesablanacaq. Okey? Yəni, bunların təzə bir regression hesablayıb. Bu hesablamanı aparandan sonra hər birinin RSS göstəricisini, residual, residual sum of squares göstəricisini əldə edirlər. Bu da nədir? Misal üçün, görürsünüz burada, bizdə burada SS yazılıb, görürsünüz. Sum of squares göstəricisidir. Bu da residual, estimated, bir də total sum of squares. Okay? Bu residual sum of squares var. Bu göstəricini götürürlər hər bir üçün. Və belə bir şey yazırlar. Yəni, deyək ki, yazırıq RSS unrestricted. Unrestricted-in RSS-ini götürürük. RSS restricted. İkisinin də RSS-ini götürürük. Okay? Hərəsini ayrı-ayrı burada tapırıq, yazırıq. Bundan sonra bu tipli bir dənə F statistik hesablanır. F stat bərabərdir RSS restricted çıxılsın RSS unrestricted bölünsün restriction-ların sayı neçə dənə observation, neçə dənə variable çıxarmışıq onların sayı. Bu 2 də ola bilər, 3 də ola bilər, 5 də ola bilər variable-ların ümumi sayı nasıl olaraq da. Biz burada ikisini çıxardıq, düzdür, böldük 2-yə. Və bu da bölünsün RSS unrestricted. Bu öz növbəsində bölünsün. Demək, bizdə neçə dənə observation var? 420 dənə düzdür. N çıxılsın, K çıxılsın 1. Elə bil ki, N çıxılsın unrestricted regression-dakı variable-ların sayı çıxılsın bir. K elə bir independent variable-ların sayıdır, bir də intercept-ə görə çıxırlar. Elə bilin ki, bizdə neçə dənə coefficient hesablanıb unrestricted regression-də? 5 dənə coefficient hesablamışıq da intercept daxil olmalı, düzdür. Demək, 420 dənə də observation-ımız var. Bu bizdə faktik olacaq 420 çıxılsın 5. 420 çıxılsın 4 çıxılsın 5 kimi də yaza, 4 çıxılsın 1 kimi də yaza bilərsiniz, amma bir baxa 5 də çıxıb yaza bilərsiniz. Yəni, mən bir başqa coefficient-ların sayını götürdüm, oraya yazdım, o eyni şey verir. Deyək ki, bütün o degrees of freedom məsələsidir. Yəni ki, degrees of freedom açıq bir balaca, əgər vaxt olsa ona qısa izah verərsiniz, biraz tam elə bilən boşa düşməmişəm. Okey. İndi izah verərəm. Demək, bu aldığımız göstərici F distribution tabi olur. 2, yəni belə deyək, bu bizim restriction-ların sayı, bir də bu halda 415 degrees of freedom-la F distribution tabi olur. Yəni, bu hesabladığımız rəqəmi götürürük, bu 2 və 415 degrees of freedom-la critical value-nı tapırıq, critical-dan bu tərəfdirsə hypothesis reject, bu tərəfdirsə not reject olur. Hypothesis-imiz da ondan ibarətdir ki, restriction nə vermişdik? Biz faktik olaraq demişdik ki, o 2 dənə coefficient 0-dır. Düzdür. Bir növ onları yığışdırmışdıq da. 0 hesab edib onları regression-dan yığışdırmışdıq. Düzdür. Hypothesis bu idi ki, H null. Deyək ki, bunları belə adlandırsa, buna deyək beta 1 desək, buna da beta 4 desək. Belə bir restriction vermişdik ki, H null beta 1 bərabərdir, beta 4 da bərabərdir 0. Belə bir ki, joint hypothesis vermişdik. Təkcə bir dənə yox, ikisinə aid hypothesis bir yerdə vermişdik. Əgər hypothesis reject eləsək, demək, onların jointlu təsiri var, bir yerdə təsiri var. Yox, əgər not reject eləsək,
Demek o iki tane koeficienti ümumiyyətlə yığışdırmaq da olar. Onlar marjinal faydası, belə deyim, son hədd faydalılığı regression üçün sıfıra bərabərdir. Yəni effektiv olaraq heç bir izah eləməklə heç bir təsirə malik deyillər. Amma biz başqa bir regression effekt olmağı nəzərə almadan həm o ikisini almış nəticələri p-value-ları olsun, ya belə deyək, tutuşdurmanın formal yolu budur. Ya rəsmi yolu başa düşdürmüdür. Amma mən özümün bilsinə görə burada belə sıxışı biz ev statistik özünə cəddadını götürməliyik, baxmalıyız ki, tutaq ki, rejim pozisiyasına düşür, düşmür. Burada bir növə biz bir növ şəxsən tam bir tam aydınlıq olmur. Amma burada alınan nəticələrlə, mən demirəm, mən o yeni bir regression quranda bildim, bildim. Bu bizim üçün ola bilərmi? Yəni nə deyim, təhlükəli məqam nədən ibarətdir burada? Misal üçün biz orada almışıq ki, B1 insignifikant öz-özlüyündə, düzdür, 43% orada ehtimal çıxır. Regressionda, bu multiple regressionda bəzən müəyyən problemlər çıxır. Problem olmanın ibarət olur ki, digər göstəricilərlə əlaqəli olduğuna görə, əslində əhəmiyyətli təsirə malik olan hansısa bir göstərici insignifikant çıxır. Belə bir şey olur. Yəni o senariyə görə elə alınır. Yəni biz o göstəriciləri daxil edirik deyənə belə alınır. Ona görə bunu joint test edirlər. Yəni ona görə joint test edirlər ki, görsünlər doğrudan insignifikantdır yoxsa. Ola bilər ki, 2 dənə, 3 dənə dəyişəni, indi biz də burada 1 dənə almışdıq, mən 1 dənə significantda qatdım bunun deyə gözünə. Deyək ki, 2-3 dənə insignifikant vərmi bu alınır. Yəni, şey budur da, yoxlama metodu budur da, bu həkimlər deyək ki, virus və ya deyək ki, bakteriya xəstəliyi olduğunu bilməyəndə bir virus müalicə edən dərman verirlər, bir dənə də bakteriya müalicə edən, mikrob müalicə edən dərman verirlər. Bunlar ayrı-ayrı şeylərlə təzimlərdə, yəni antibiotik virus öldürmür, ancaq bakteriya öldürür. Sonra nə edirlər? Baxırlar, vəziyyət düzəldirsə, ilkin gəlir, vəziyyət pisliyi ağırdır, qüflüqlardır, dərmanı ikisini də verirlər, düzəlsin. Sonra düzəldirsə, biraz yaxşılaşanda birini götürürlər. Görsünlər, effekt qalır, yoxsa keçir. Tam virusu, bakteriyanı əvvəlcədən minlərlə, milyonlarla virus bakteriya var. Bəzən olur ki, elələri var ki, tez-tez rast gəlinəndə sadə analiz edib tapırlar. Eləsi var ki, belə deyək də, minlərlə variant var, tapılmır da. Gələk oturmamışsın, test analiz edəsin, adamda qan qalmaz o vaxta ki, bütün qanını çəkib gələk analiz edəsin də. Elə nə edirlər? Misal üçün, dərmanı götürürlər, birini götürürlər. Lap deyə, mikrob olsun. 2 dənə fərqli mikrob, fərqli-fərqli dərmanlarla şey olur da, belə deyək, müalicə olunur. 2 dənə fərqlisini verirlər. Birini götürürlər, vəziyyəti qaldısa, yaxşı qaldısa, demək, bunu şey atdılar qarara, bu demək şey deyil. Bu variant deyil artıq. Virusun dərmanını götürdümsə və xəstəlik geri dönmədisə, demək, bunda mikrobdur, bakteriya, şey deyil, virus deyil. Yox, əgər pisləşməyə başladısa, mən öncə bunu qaytarıram, objeni çəkirəm. Demək, səbəbi virus imiş. Belə bir şeymiş, belə bir formada baxılır. Bu da bir növ bizdə belədir. Əvvəlcə hamısını yığırıq ora, baxırıq. Sonra bir-bir çıxardırıq, yoxlayırıq, görək nəsə dəyişir. Significant təsir olur, yoxsa yox. Yəni, regressionun izah eləmə dərəcəsində, əhəmiyyətli dərəcədə dəyişmə baş verir, yoxsa dəyişmə baş verir. Və bu test onu göstərir, faktik olaraq. Deyir ki, regression izah etmə dərəcəsində ciddi dəyişmə baş verib, yoxsa dəyişmə baş vermir. Bunu izah edən bir şeydir, bunu verən bir şeydir. Bir növ elə bir ki, value olabilir. P-value-lar bir neçə də insignificant p-value-sanda bunların hamısını çıxardıb, bir də olarsız regression qururuq. Görək, olarsız regression əhəmiyyətli dərəcədə, yəni o izah eləmə dərəcəsinə görə əhəmiyyətli dərəcədə ondan fərqlənir, yoxsa fərqlənmir. Belə bir regression, belə bir şey deyil. Bu da bizim üçün, demək, regressionların müqayisə olmasının bir yolu. Bu biz üçün F testimiz. Qısaca degrees of freedom-dan bir də məlumat verim. Degrees of freedom-dan deyim ki, tam məlumat onsuz da heç vaxt vermirik. Məsələ də nədən ibarətdir? O da həmişə gedir... O həmişə gedir ki, dirənir. O matrislərdə... Tam izahə gedir matrislərdə deyənir. Daha doğrusu, deyənmir, onunla rahat izah olunur da, onunla biraz
ideya budur. Belə deyim. Tutalım ki 420 dənə observation var. Hı. Düzdür. Mən müxtəlif göstəricilər hesablayıram. Tutalım ki Y-in average-ini hesablayıram. Düzdür. Y-in average-ini hesablamaq üçün mən adi qaydada topladım, hesabladım, average-ini tapdım. İndi belə fikirləşin. 420 dənə observation-ın 419 dənəsini bilsəm və average-i bilsəm 420-cini tapa bilərəm. Düzdür. Burada belə bir şey var da 419 dənə average-i bilirəmsə 419 dənə observation-ı nə rəqəm istəsəm qoya bilərəm 420-cini mən ona uyğunlaşdırmalıyam. Elə deməliyəm ki, average düzgün gəlsin. Bu formada fikirləşim var. İndi biz regression quranda bir növ Y-in average-ini UJ conditional average-ini conditional average-ini tapan bir formula vermiş oluruq. Deyir ki, əgər x bu olsa, x bu olsa, y-in average-i bu olacaq. Əslində, o regression-a prediction verir. Onlar hamısı average-lərdir. Sadəcə, bir var sadə average tapdın, deyin ki, average-dir. Bir də var, tapırsan, deyirsən ki, x bu olsa, bu olsa, bu olsa, bunun average-i bu ola bilər. Belə bir şey ola bilər. Fakti olaraq, regression conditional average-i tapan bir formuladır. Deyir ki, məsələn, məhdudda, biraz məhdudlaşdırır, average-in, deyə o, intervalını daraldır, kiçik intervala gətirir, çıxardır. Amma yenə yəni, average verir də. Deyək, bir var bu boyda intervalın average verirsən, bir də var balaca intervalda bir average verirsən, nisbətən daha dəqiq bir hesablama aparmış olasan. O variable-ların sayını artırdıqca, biz variable-ların o independent variable-ların sayını əlavə elədikcə bizim o izah eləmə izah eləmə yox. Bizim o sərbəstlik dərəcəmiz o neçə dənə observation-ı sərbəst təyin edə bilmək dərəcəmiz, neçə dənə observation-ı sərbəst təyin edə bilmək qabiliyyətiniz azalır. Təkcə interceptlə mən regression qursam, elə bilin ki, mən o adi average-i tapmış oluram. Regression ancaq interceptlə qursam, evdə cəhd edin, deyə qoyun ki, bir dənə regression qurun, x-in yerinə işinə yazmayın, bir dənə intercept yazın. Ya intercepti nəzərə almaq üçün belə bir şey edə bilərsiniz. Ancaq bir yerdən ibarət bir kolonka düzəldin. Ancaq onun üzərində regresiya edin. Intercepti də oradan yığışdırın. Tamam da belə. Görəcəksiniz ki, sonra qırağda average-i də hesablayın. Görəcəksiniz ki, elə o interceptin coefficient-ından average eyni şeydir. Sonra götürün, variable-ları əlavə edin. Elə bil ki, intercept sadə average-dir. Variable-ları əlavə eləmək, ona condition-lar gətirmək deməkdir. Əlavə şərtlər gətirmək. İndi, məsəl üçün, mən 4 dənə, 4 dənə variable əlavə eləmişəmsə, bir dənə interceptim varsa, bu o deməkdir ki, mən 415 dənə observation, bunları biləndən sonra, bu coefficientləri biləndən sonra, mən 415 dənə observationı istədiyim kimi dəyişə bilərəm, istədiyim rəqəm verə bilərəm. Yerdə qalan 5 dənəsini bunlardan asılı olaraq tənzimləməliyəm. Yerdə qalan 5 dənəsini mən sərbəst şəkildə təyin edə bilməyəcəm. Coefficientlərin şərtləri pozulacaq da. Yəni, 5 dənəni bunları istifadə eləməklə təyin edeyim. Elə şey təyin edeyim ki, bu coefficientlər uyğun gəlsin. Average-lər uyğun gəlsin. Okay? Bax, sərbəstlik dərəcəsi bununla ölçür. Ümumiyyətlə, degrees of freedom bütün regressionlarda. Regression üçün n çıxılsın k çıxılsın 1 şəklində işarə olunur. N bizdə regression hesablamaqda istifadə olunan observationların sayıdır. Option observationların sayı. Misal üçün, burada 420. K bizdə independent variable-ların sayıdır. Independent variables. Burada bizdə 4 dənə. Okay. Bir də ki, o elə bir ki, total average-ə görə nəzərə alınan bir şeydir. Intercept-ə görə deyə nəzərə alınan bir şeydir. Yazıram bura intercept. Bu da 1. Okay. Və bu formada bizdə degrees of freedom təyin olunur. Y-in degrees of freedom-ı regression-da artıq bu formada təyin olunur. Daha doğrusu, y-in yox, residual. Kənar qiymət alır yox. Belə deyək. Qanunlarla tabi olmadan müşahidələr. Yox, əslində yox. 415 dənəsini hansı qayda istəyiriksə təyin edə bilərik, hansı qanuna uyğun olan qanuna uyğunluqsuz şu anda necə istəyirik təyin edə bilərik, təsadüfi təyin edə bilərik. 415-ni. Amma 4-ü qanunlarla uyğunluq. 5 dənəsi, 4 plus 1. 5 dənəsini biz artıq o uyğunlaşdırma aparmalıyıq. Coefficient tərəfə o yerdə qalan observationlara uyğunlaşdırmalıyıq. Aparmalıyıq, yəni ki... Əgər belə deyilsə, tam mən bilirəmsə ki, bu coefficient
sizə deyirəm ki, elə sadə misal verək. Deyirəm ki, 1, 2 və average-də bərabərdir 2. Deyirəm ki, 3 dənə observation var idi. Bunlardan average hesablamışam. Average 2-dir. 3 dənə observation-ın biri 1-dir, biri 2-dir, üçüncüsü məhsuldur, x-dir. Bu x nədir? 3. İndi deyirəm ki, 3 dənə observation-ın average hesablamışam. Biri 1-dir. Yerdə qalan ikisi məlum deyil. Average-də 2-dir. Bu observation-lar nədir? Orada o qədər variant yaranır ki, yəni hər şeyi vermək olar da, hər cür kombinasiya, hər cür kombinasiya. Hypothesis testing üçün. Qısaca ehtimal nəzəriyyəsində oynamaq. O şeylər, demək, o T distribution, F distribution, bunların parametri degrees of freedom, da belə deyək, degrees of freedom arasında. Siz observation sayı çox olanda artıq onun hamısının önəmi itir. Yəni, observation sayı çox olanda hamısı gedir normala yaxınlaşır, ona görə də bir şey qalır orada. Hamısı normala yaxınlaşır, bir hal alır da belə deyək. O baxımdan elə də önəmli olmur. Amma aşağı observation sayında bunlar ehtimalları dəyişə bilir. Degrees of freedom bir dənə fərqlənməsi ehtimalı biraz dəyişə bilir. Dediyim kimi də observationlar çox... Heç yerdə izah eləmirlər. İnanın mənə, açın istənilən statistika kitabını. Normal izah yoxdur heç yerdə. Əcətçilənir. Skanlar bir çətin yardımcı məsələlərdən, Alfred yazılaşıb, baxırdım, eldim onları. Skanlar benim bütün məsələlərimi qalmışdım. O, bizim rezultat, hey, aslında o bugün işləməyəm, bugün. İnstitut girmə səbəbim oldu, açıqda. Yəni, mən onu bitə bilməm, rezultat məlumda həmçə ölməkdir. Amma, axırda gəlb Alfred yazılı dərmanda, mən gördüm ki, burada daha çox fantaziya var üstündə, fotoqlar üstündə vurulur. Mənimki, praktik məsələlərin üstündə. Orada bir bazı elə bir soyuqluq. Elə həmin soyuqluğuna hiç sayıya çıxmışdım. Yani, olaraq deyim, dəqiq elməli getdim. Düzə biraz təşmə ansıqdan keçdim sonra. İkinci kursda oxuyum, ömür başa üçün ki, boş bir ixtisar etmədi. Giz-giz şeylər gerin olmuşdur. Amma özü gec idi, da özü... Bu, bunun, belə deyim də, dərin izahına getməyi tövsiyə eləmirəm. Yox. Bizə lazım olaysa son 2 dəqiqə zor bir qalmaq. Hə, o yaxınlaşır. Hə, bir də degrees of freedom-ın hansı halda necə hesablandığını görsəz, yəni belə deyək də, N çıxılsın, K çıxılsın, bir nəmə, N çıxılsın, bir. Bunları yadda saxlasaz sadəcə. O, praktik olaraq oraya ehtimal hesablanmasında istifadə olunacaq da belə qarşınıza çıxa bilər. Misal üçün çıxarmaq. Ama təsirətdə olabilir. Bunun belə deyil, o şeyləri görsə, necə çıxarılır da, məsələn, bunun degrees of freedom-ı fakt olaraq bilir ki, bunun degrees of freedom-ı N çıxılsın, K çıxılsın, 1-dir görüşümdən. Həm bununki N çıxılsın, 1-dir, bununki N çıxılsın, 2-dir, bununki 2-dir və s. Bunları sadəcə yadda saxlayın. Elə çox şey də çıxmayacaq qabağıza. Bir dənə bu olacaq, N çıxılsın, K çıxılsın, 1. Bir dənə o sample variance hesablayanda N çıxılsın, 1-dir. Yəni ki, N çıxılsın bir istifadə olunurdu. Sonra T distribution və N çıxılsın bir istifadə eləmişdi. Hypothesis testing və filan. Bunları yadda saxlasanız, bu biz üçün kifayətdir. Regression-da testlərdə, T testlərində, o significance testlərində, o p-value-lar var. O p-value-lar var, N çıxılsın, K çıxılsın, bir degrees of freedom-dan çıxarılır. Yəni, onun əsasında çıxarılır. Biz də burada 420-də observation olduğuna görə də normalancına normalancından fərqlənmir. Amma ümumilikdə N çıxılsın əgər observation sayı az olsa mənim də fərqlənirlər. Yəni 50 dənə observation olsa orada normalancından biraz fərqlənirlər. Bu formada çıxarılır, bu qədər tapılır. Bu da bizə ehtimalları verir. Bir də çox yorumdan üçün buyurun. Bu significance formatı yuvadır burada. Ha? Onun hesablanması metodologiyası nəyə dayanır? Nəyə dayanır? Deyək ki, biz tapırıq ki, bizim T-statımız budur, düzü. Tapdan həm 70 tam %39, 0 tam, mənfi 0 tam %78, nəm nəsə, düzü. Degrees of freedom-ımızda deyə çoxdur, deyə normala tabiətdə belə bir şey. Elə bir qrafik qururuq, distribution.
Bunlar, bu p-value two-sided p-value'dir. Two-sided hypothesis'da bizdə hypothesis H null beta bərabərdir 0 hypothesis'dir. Bu da iki tərəflidir. Yəni böyükdür kiçikdir yox, bərabərlə vermiş idiyinə. Buna deyirik two-sided hypothesis. Yəni böyükdür 0, kiçikdir 0 yazsaydı one-sided olacaqdı. Two-sided hypothesis'da deyək ki, qurduğu normal distribution'u götürdük belə baxdıq, düzdür? Baxdıq, t-stat alınıb mənfi 07, 89, 1, nəsə. Gəlib bunu buradan tapırıq. Mənfi 0,7, 89, 1. Okey. Bunun müsbət, two-sided olduğuna görə bunun müsbət şeyində replikasiya edirik, müsbət tərəfində yazırıq. Mənfi 0,78, 91, okey. Sonra bu aldığımız rəqəmlərdən, hər ikisindən. Quyruğa tərəf qalan hissənin ehtimalını tapırıq və bunları cəmləyirik. Bu olur bizim p-value-muz. İndi şeyə baxın bir dənə. Özünüz başa düşəcəksiniz, deyirəm, belə olur. Və biz nə edirdik? Hypothesis test edəndə nə edirdik? Bizdə bir critical olurdu, düzdür. Deyirdik ki, critical-dan bu tərəf olsa reject-dir, bu tərəf olsa not reject-dir, düzdür. İndi gəlin belə deyək. Critical elə seçmişik ki, iki quyruqda bir yerdə 5% qalır. Düzdür. Belə 5% nə edirik? 5% significance level-nə edirik testimizi. Düzdür. Tutalım, belə bir şey qərar vermişik ki, 5% nə edirik? Okay. Əgər mənim t-statım critical-dan o tərəfə alınsa, bu tərəfə alınsa, nə baş verəcək? Reject edəcək, amma ehtimalda nə baş verəcək deyə burada alınsa, mən p-value-ları götürüb hesablasam 5%-dən az alınacaq, düzdür? Çünki daha aşağı sahənin, daha az sahənin ehtimalı, daha az hissənin sahəsini hesablayır. Yox, əgər critical-dan bu tərəf alınsa, mərkəzə doğru alınsa, p-value böyük alınacaq. Deyə buradakı kimi, p-value 5%-dən böyük alınacaq, düzdür? Bu p-value da buradan çıxır. Əslində, biz deyirdik ki, deyək, t-statla baxanda da, t-nin mütləq qiyməti critical-dan böyüdürsə reject, kiçikdirsə not reject. P-value-yə də gələndə deyirik ki, burada tərsində deyirik ki, p-value kiçikdirsə reject, böyüdürsə not reject. O, niyə görə kiçik böyük, bu da buradan çıxır. Rəqəm kiçik olanda ehtimal böyük olur. Rəqəm böyük olanda ehtimal kiçik olur. Düzdür? Buna görə biz elə həmin nəticəyə gəlib çıxa bilirik. P-value budur sadəcə. Hypothesis test denəmirdi, onun bir növ şeydir də, bir var rəqəmlə eləyəsən, bir də var ehtimalla eləyəsən, eyni şeydir. Nəticə olaraq eynidir, hər kişilə eyni nəticəni həmcə alırsın, bir-birindən çıxan bir şey. Yəni, belə deyim də, təsadüfi çıxan yox ha, yəni, bu bunun məntiqi davamında, belə deyim, məntiqi nəticəsi. Sadəcə başqa formada? Başqa formada təqdim olmaz. Əslində, bu yeni və başqa formada olduğuna görə anlamabilirsin, tamam. Hə, elə deyim. Hesablarına yardıqca
deyirəm. Yox, o əslində praktikamız lazımdır çağırmama ona görə. Mən əgər inşallah qismət olsa əgər təklif edə bilsək. İnşallah. Bu qədər. Bununla da mənim hələlik bugünə deyəcəklərim bu qədər. Mənim şeylər qalır, mənim məsələlər qalır regression ilə bağlı. Biz qayıdacaq mövzuya bir də yenə. Time series ilə bağlı bir-iki dənə çatdırımız qalır, biraz şeylər qalır. 3-4 dərslik qayıdacaq mövzuya. İnşallah. Amma biraz maliyyə ilə bağlı tanış olaq, sonra time series məsələlərinə qayıdarıq. Bu baxımdan hələlik mənə buradaca regression mövzusunu, ekonometrika mövzusunu, statistika mövzusunu dayandırmaq istəyirəm. Nəsə sualınız varsa buyurun, sualları cavablandıraq. Əgər sual yoxdursa, hələ dərs burada da yekunlaşdırıq. Nəsə olacaq bu müddət interval üçün? İnterval üçün bu chapter aid sizə, demək, test tapışırlar verəcəm. Açıq bir balaca arxan bilinə, nə qədər əmin ilə onu eləyəcək eləmək. Söz olaraq da bu müddət nə qədər kesimə var, effektivliyi var. Nə olsa? Mən açıq bir mən o tərəflərdən üçün nəsə olaq başarılı düşdü, həm də belə çətin öz açıq o biraz mürəkkəb. Belə nəzərdən keçirdin dərslərin hamısını? Yanvara, yanvarın, yəqin ki, ortası ya axırda belə, belə bir şey nəzərdən. Bizim nədəmə olacaq, yəni bu test olaraq... Bu günə qədər keçdiklərimizdən. Nəzərlər ilə çox praktik çalışmalar. Test, bu testlərimiz var ya bizim, test tapışırıqları. Ona oxşar formatda bir imtihan olacaq. Hesablamalar filan belə. Okay.